Tam, hər vaxtınız xeyirli olsun. 1-ci qrup, sanaq 1-ci suallarına güvənli şəkildə baxaq. Deməli deyir ki, x santim maddə ola bilməz. Atom sayı A olsun və sigma rabitəsi A - B olsun. Amma verilən verilən variantlardan heç birinə aid olmasın. Deməli suyun formalaşsa H2 o şəklində. Görürük suda atom sayı 3dür. Amma sigma rabitəsi sayı 2-dir. Deməli 3 minus 1 ödəndi. Am bizə deyir ödənməsi. B variantında aç şəklində yazsaq baxırıq ki e, ümmi atom sayı 4 hidrogen 2 karbon yəni 6 e, deməli ümmi atom var. Sigma rabtı sayı 1 2 3 4 və 5. Deməli bu da ödəndi. C variantına baxırıq ki bu C taş 6-dır, yəni 9 atom var. Sigma rabitə sayı isə 9 eləcək. Yəni bu da bərabər oldu, amma ödənmir. Azotda isə yenə 2 atom var və 1 sigma rabitə var. Deməli bu da ödəndi. Amonyakda yenədə 4 atom, 3 sigma rabitə var, bu da ödəndi. Bizə ödənməyən C variantındadır. Amonten protodeks reaksiyası 1 mol 23.4 litr həcm tutur. Bu sualda Ə, deməli, yanlışlıq var. Niyə görə? Ə, deməli, biz Avogadro qanunundan bilirik ki bütün qazların 1 molu eyni şəraitdə eyni həcm tutur və o da normal şərait, yəni 0 dərəcə C, 1 atmosfer təzyiqdə olmalıdır mütləq olaraq. Amma bizim sualımızda anlaşılan, yəni bizdən ə, qaz halında olan vəziyyətləri soruşur. Ona görə də 80-dən və 45-dən böyük olan temperaturu götürəcəyi o da 2 və 4. Yeni variant belə deyək də doğru cavab kimi 2 4-ü götürə götürə bilər, belə deyək. XO4 2 - XO-nun sıxışma dərəcəsi. XO-du. X-i ad isək A plus oksigen -2-dir. A plus -8 = -2-yə. A də bərabər müsbət 6. Demek ki A variantına uyğun gəlir. Burada isə baxır ki, T olacaq 3, S 1, Z olacaq 4, S 2, X olacaq 2, S 2, 2, P 2. Çünki 4-cü grup 2-ci dövr olmalıdır. 4-cü grup 2-ci dövr. Y olacaq 3, S 2, 3, P 5. Yəni T və Y 1 dövrdə yerləşir. Baxırıq ki, T və Y bəli eyni dövrdə yerləşirlər. X-in qısa elektron formulu 2s2p2-dir. X-ə baxdıq ki, doğru veriblər. Z və Y kovalent sabitdir. Z ikinci qrup olduğuna görə metaldır, əsas yarımqup elementləri. Y isə əsas yarımqup elementləri qeyrimetaldır. Ona görə də Z-Y kovalent yox, ion rabtası ola bilər. Doğru cavab olacaq 1 və 2. Aha, 65-ci sualdır. Deməli, fizikançı ərimə, bildik ki, fizikançıdir. Patlanma və yanma isə kimya vəziyyətidir. Ona görə yalnız 1 olacaq. Burda A 11sə, B də olacaq 19, burada olacaq 3. A 10sansa o qutaracaq 3s1-dən 4s1 -lə və 2s1. O zaman, eee, bunların hər biri baxırıq ki, birinci qrup də yerləşir, amma 1-ci dövrdə, 1-3-cü dövrdə, 1-4-cü dövrdə. 2-ci dövrdə yerləşir Z, 3-üncü dövrdə yerləşir X, 4-cü dövrdə yerləşir Y. Və bunların xlorla əmələ gətirdiyi ion rabitəsi güclüdüyüsə, yuxardan aşağı elektromənfilik, yəni bunlarda azaldığına görə, xlorla həmin elementlər arasın daha güclü rabitə yaranacaq. Yəni nöqtə mənfi zəif olanla, yoxsa mənfi güclü olanla arasında əlaqə daha güclü olur. Ona görə də rabitənin qüvvətli soyuculuqsa, atması zəif olacaq z z ilə, sonra güclü olacaq bir az x, sonra y. Yəni z olacaq üçüncü, x olacaq birinci, y olacaq ikinci. 3 1 2. Olunacaq e variantı. N2O və NO2-dən kütləsinin, deməli, hər birinin amoldu isə, burada olacaq 4 - a. Kütləsini tapsaq, bunun molekulyar kütləsi 44-dür. Onun molekulyar kütləsi 46-dır. Və burada olacaq 44a, burada olacaq 184 - 46a. Bunları toplayıb 178-ə bərabər edirik. Deməli, bundan eləcək 184 - 2a = 178 2a = 6, a də bərabərdir 3. Deməli a-nı 3 tapdıq, buda olacaq 1 mol. Bizdən nə soruşulur? Yəni qarşıda olan atomları. Ad atomları, atomlar, deməli 3 dəvə 2 6 Na. Burda isə 1 Na. Cəmiyicə 7 Na. Deməli sp2 burda hər bir karbon atomu sp2-dir. Burda e, oksigen sp3-dür. Burda karbon sp3, sp2 və sp2. Burda amonyak sp3, bu da isə karbon sp-dir. Bizdən yalnız sp2 olan bir tək, eee, uyğun gəlir 1-ə. Deməli 1 yalnız sp2-dir. Sp3 olanlar, yəni e, həm sp2, həm sp3 olan uyğun gəlir 3-ə. 2 və 4-də isə yalnız sp3. -dür. Onu ki C variantı yəqin gələcək. 69-cu sualdır deməli yaza bilərik x3 mənfi və x2 müsbət. Proton sayı hər biri mdir çünki eyni element atomuna gəlir. Elektron sayı burada olacaq m+3, burada olacaq m-2. Deməli m+3 -E, n burada m+ndirsə. Deməli n neçədir burada? 3-dür. m = 3 n 3s 3-ün 3-sü 1 gələndə 4 eləcə. Deməli x-də 4 elektron var. Burda 4 elektronsa, deməli m eləməlidir 6. Ona görə doğru cavab olacaq 6. Hansı məlumat səhətdir? Metallar da doğrudur. Dəmir burada maddədir sərtdir. Alloturub şəkil şey, dəyişmə doğrudur. Bəs maddə sərt. Çünki həqiqətən o 4 mürekkəb maddədir. Doğruğun soruşursa 1 3 olacaq C variantı. 71-ci salma malikusu A, malikusu A A. Atom sayı olacaq burda deməli 5A, udu olacaq 2A, buda olacaq 3A. X böyükdür Z-dən, o da böyük olacaq Y-dən. X/Z Y olacaq E variantı. Bura baxaq, doğru verilmiş. Deməli 3-cü dövür 6 4-ə yox, 6 olmalı idi. 2-ci dövür 5A doğrudur. 4-cü dövür 2B, bu da doğrudur. Çünki 4-cü dövür 12 olan nə demişdi? 2B-də yerləşir və 4-cü dövürdə. Burada isə 2-cü dövür 5A doğrudur. Deməli 2 3 Y və Z B variantı. 73-cü sualda x-in yeri A qoysa, x + 2O2 olacaq. CO2 + 2H2O. Deməli karbon 1 dənə olmalıdır. Hidrogen 4 olmalıdır. Oksigen burda 2, burada da 2 oldu. 4, burada da 2. Deməli bu onun içərisində oksigen yoxdur. Bir molekul neçə atomdan baxırıq ki, bir molekulda 5 atom var. Deməli ayrıcı qıvdı burda, ayrıcı qıv və buxallandıması. Ayrı qıv nədir? Neft su ola bilər, yağ su ola bilər. Buxallanma isə bəxirək su, ona görə C şey variantı. Hansı doğru değil. Mayı amına yaxda molekulası düyün aptığa doğrudur. Çünki mayı və bək mad e, ve və bək halda olan amonyak, su, hidrogen florid, aminlər, üzvi karbon toşlarının hamısında hidrogen aptəsi var. Bor, silisium, karbon qeyri-metallar <coughs> doğrudur. Karbon, kalsiyum, sink, alüminyum, eyit dərək metallar olduğuna görə bəli keçirir. Donor akseptor rabitası var, Yanlış. Yalnız polyakorin rabitası var. Elementin argon təsirləzib qaz düzdür. Ona görə də variantı səhvdir. D qazı qaba qaba əlavə etdik qarşımono molekulası 32 olur. Yəni yazırıq ki x vurulsun CO molekulası 28 + 2 vurulsun 44 bölünsün x + 2 bərabər olacaq 32. 28x / 88 = 32x / 64 Deməli burdan yaza bilərik 24 = 4x-ə x də bərabərdir 6-ya. X-i 6, 6 tapdıq. Əməli cavab olacaq 6. Variantımızı yoxlaya bilərik. 6-nı 28-ə vura biləndə eləyəcək 168. 168-in də üzərinə 88 gələndə eləyəcək 256. 256-nı 8-ə böləndə eləyəcək 32. Homogen qarışıq, yəni bir-birində həll olan sulu xürrək duzu və su, şəkər, yəni 1 və 4 E variantı. 78-ci suala baxaq. 56 qram Mn2, deməli Mn2 28 qram bilmə olduysa, 56 qram 2 mol eləcək. 0.5 mol bura yazsa, 3 tam 0.1023 mol molekul oksigen eləcək 0.5 mol. Deməli bunların hər biri eləyəcək. Demə bu 1 mol, 2 3 mol deyəcək. 67.2 litr A variantı. Mol miqdarları m, m alınan karbon qazı mol miqdarı. Baxırıq ki, e, hər birinə m yazsaq 1 moldan görürük ki, 1 mol karbon qazı alınır kalsiumla m moldan olacaq m mol. 2 moldan 1 mol karbon qazı alınıbsa, m moldan olacaq 0.5 m kisinin cəmi eləyəcək 1.5 M e, mol B variantı olacaq. Quru buzun sublimasiyası, sublimasiya nəyə gedir? Bəkdən birbaşa qaza. Sıxlıq azalır, doğrudur. Molekulatomnal sayı dəyişmir, doğrudur. İpsin molekulyar kütləsi azalır, yanlışdır. Bu da dəyişmir. Bizə də yanlışlıq soruşur. Molekulyar say və qüvvət azalır, doğrudur. Məsafə artır, doğrudur. 81-ə baxaq. İon rabitə sayı qovur. İon rabitə sayı deməli metanın sayı qədərdir deməli x bir qovan tapdı say 1 2 deməli 2 burdadır 2 burada 1 burada bulan hər biri və burada deməli 2 4 6 və 7 deməli 1 7 olacaq b variantı normal şeyd ağrığı təmay ilə olan qeyl metal ona görə bu da bura olacaq əgər metal desəydi cıva olardı Ə e, monoklin orbital trans sayı. Deməli, hibrid S, hibrid S hidrogen sayıdır. Deməli 2. 88, yəni p orbital sayı 2. Hibrid S yenə 4-dür burada. 88 də burada, yəni p orbital 1 dənədir. Deməli bizdə de hansı ifadələr doğrudur? A = B + 2 tənliyi bərabər olmalıdır. B = C - 2 doğrudur. D = a = c + b yanlışdır. a = b doğrudur. Doğru cavab olacaq 2 və 4. Misin kütlə payı soruşdu. Deməli mis sulfatın mis ki sulfatın molekulyasını tapsa 64, 32, bu da 16 bu 4 64. Səmilici 160 qram. Misin suçursa, yəni yazarıq omega mis = 64 bölünsün 160 vurulsun 100. Bərabərdir buriki bunu böləndə 64 idiləcək. 0.14 0.1 idiyə 100-ə vuran deyəcək 40%. Davam eləyək. 56 qram CO, yəni CO-nun kütləsi 28 isə 56 qram CO 2 mol eləyir, doğrudur. 2 mol CO isə 56 yox, 44.8 44, litr. Molekul 12.04 13.23 sayda molekul, yəni molun sulu içir 2 moldur, bəli. 6.021 * 20-ci vuranda 12.4 * 13.20 törəyir. Tərkibində 16 qram oksigen var. Xeyr, 2 mol CO2-da 32 qram oksigen var. 2 mol atom saxlayıb yanlışdır. 4 mol atom saxlayır. 2 Na2CO3-u saxlayır. Deməli 2 CO, deməli 2 Na2CO3 deməkdir. O da 2 Na karbon atomu saxlayır, doğrudur. Deməli 1 3 6 Neutron sayıları C6H12O6-ya baxaq. Deməli hidrogenin neutron sayı yoxdur. Karbonda 6 dəfə 6, 36 1-üstəgəl. Oksigendə 6 dəfə 8, 48. Topladığı ilə 84. Digərində isə karbon 6-dır. 2 dəfə də 6, e, deməli 12. 84 12-ni böləndə eləyəcək 7. Davam eləyək. Deməli xlor -1-dir kalı nisbət 1 oksigen -2 sink +2 brom -1 dəmir olacaq nisbət 3 e, deməli şüküt -2-dir burada olur nisbət 2 e, mən oh -1-dir deməli mis olacaq brom olacaq nisbət 3 +2 olanlar deməli hansı oldu b d deməli b d +3 olan oldu c e 88-də baxaq. Əmlə gələn rabitəninə baxırıq ki, hər birində 3 səviyyə var. Deməli 3-cü dövr elementləridir. Amma x-də XC-dən də bilirik ki, 1 var. Deməli 3s1. Y-də isə 3 6 7. Deməli 3s2 3p^5-dir. 1A yarım qrupudur. Bu 7A yarım qrupudur. Əmlə gələn rabitənin növü. Deməli metan qeyri-metal olduğuna görə, rabitənin növü iyondu. Qısa qrafikdə iyon kristal qatasıdır. Y-nin həyəcanlanma halları. Deməli, 3s2, 3p5 olacaq. Deməli, üç cür həyəcanlanacaq. 3s2, 3p4, 3d1 olacaq. 3s2, 3p3, 3d2 olacaq. 3s1 3p3 3d 3 olacaq. Deməli biz x-i tapmışıq, 1-ə yarım vurub. 1-ə yayınqurub olacaq xH. 0.2 molu 4.8 qramsa 1 mol olacaq 24 qram. 24-ün 1 qramı hidrogendirsə, deməli 23 qramı daha bu olacaq. Baş oksid olacaq x2O. Deməli 23-ü cavanda 46, bu da eləcək 16. Cəm eləyəcək 62 gram da olsun. Mol.